Yəqin ki, hazır olaram. Dəqiq deyə bilmərəm. Valla bu vəziyyətdə mən nə deyim, qoşulmağına, yəni ki, mən belə baxıram ki, bu vəziyyətdə yox. Vəsilə problemlər var, dolanma, yaşayışımız yaxşı deyil, yaşayışımız pisdir, yaşayışımız çox ağırdır. Heç nə deyə bilmərəm. Qoşula bilmək haqqında söhbətlər gedir, amma hazır olduğunu bilmərəm, yalan deyə bilmərəm. Onu özləri bilər, mən yalan nə deyə bilərəm. Onu yenə deyirəm, ona çatmağa hələ vaxt var. Mən elə düşünürəm ki, hələ vaxt var ona çatmağa. Məncə hazırdır. Yəni əksiklər var, yox? Əksiklər var, onsuz olmaz, amma qoşulmalıdır. Qoşulsa yaxşı olur. Gürcüstan, mənim fikrimcə Avropa qoşulmağa hazır deyil. Çünki Avropanın bəzi qanunlar var ki, Gürcüstanda hələ ki o qanunlar mövcud deyil. Əksiklər birinci dərəcəli insan haqları. Gürcüstanda insan haqları demək olar ki, elə sıfırın altında olan bir yerdədir. Elə onun üçün də Gürcüstan hazır deyil Avropa Birliyinə girmək üçün. O bizdən asılı deyil qadınalım, onu yuxarı bilər. Biz kimi, vətəndaş kimi, əlbət ki, raziyə qarışar, çox qeyfiyyətli olar. Yəni, hazırdır mı? Hazırlığını bilmərəm, valla. Gürcüstan nəyi var, nəyi qoşulsun? Nətər qoşulmalıdır? Nə iş yerləri yoxdur, bir. Hər tərəfdən millət qaçıb gedibdir. İş yoxdur da, iş Avropaya qoşulması üçün özünü də gərək bir nə isə də istehsal edirlər, nə isə təmin edirlər milləti. Hazırdır mənim üçün Gürcüstan. Baxanda yaxşıdır. Dindər qaqoy da. Mən bütün dünya yaşamışam Rusiyada, indi burada baxdım, 1-2 ay yaşayıram burada. Mənim fikrimə burada çox oxşuyur Avropa, ki, amma Rusiya, məsələ, Azərbaycan da buna çox oxşuyur. Mənim fikrimə hə. Abici, qarşını yaraşıyorum, tıxoş, Sakartoluq 600 mədə tarih, Euro qavşıyır istuiz. Maqram, tavar, yaxıyam, tıxon elə baras pikrops. Ավиц та пикрема უნდა, ბევრი ფიქრი უნდა, ეგრე იოლი გადასაც კეთი არა, ბოლო. ერთჯერობით მე მგონი არ არის, ავიც ნახოთ. როგორ წავა მოვლენები, როგორ გამიტარდება. Бел-бел ჰაზრი, ჰაზრი. Яგინ ჩელოლარ და პრობლემები რეშეთ ელიალლარ. საქართველოს თუ ამზად ისენი რა სიტყვიენ და რას იმაზია დამოკიდებული. საქართველოს ზე ხوار არის დამოკიდებული. Ეს უნდა გადაწყვიტოს თვითონ მთავრობამ, იმათმა და ჩვენმა. Yok, hazır değil. Görek sebep budur ki kardeş, işlemiyorum, çalışmıyorum, iş yeri yok. İnanmıyorum ki Allah, bu vaziyetle olmaz.